Salam, hörmətli tamaşaçılar. Efirdə TV Xəbər, studiyada Aydın İsmayılovdur. Əvvəlcə anonslar. Bakıda yüksək səviyyəli Azərbaycan-Albaniya danışıqları. Albaniya bütün beynəlxalq təşkilatlarda Azərbaycanı dəstəkləyir. Prezident İlham Əliyev. Brüssel görüşü öncəsi Ermənistan təxribatı əl ata bilər. Rusiyalı ekspert səbəbləri açıqladı. Ukrayna NATO'ya üzv olmağa layiqdir. Türkiyə prezidenti Ukraynanın ərazi bütövlüyünü dəstəklədi. Avropada yeni münaqişə ocağı yaranır. Polşa Belarusla sərhəddə niyə minlərlə hərbçi göndərdi? Şirvanda dəmir yolu xəttinin altında niyə piyada keçidi yoxdur? Əməkdaşlarımız aidiyyatı qurumlardan cavab axtardı. İndi isə daha ətraflı. Azərbaycan ve Albaniya dostluq ve karşılıklı desteğe esaslanan iki tərəfli əlaqələrdə çox xüsusi dinamika yaradıb. Bu fikri Prezident İlham Əliyev Albaniya Prezidenti Bayram Begayla mətbuata bəyanatında səsləndirib. Dövlət başçısı həmçinin qeyd edib ki, iki ölkə beynəlxalq təşkilatlarda fəal çalışır. İlk növbədə Birləşmiş Millətlər Təşkilatı ve İslam Əməkdaşlığı Təşkilatında bir-birinə dəstək verir. Eyni zamanda Azərbaycanın olmadığı təşkilatlarda ölkəmizi dəstəklədiyinə görə Albaniyaya çox minnətdarıq deyə dövlət başçısı vurğulayıb. And I already expressed during the last year's Francophonia summit. Ötən ilki Frankofoniya sammitində Azərbaycana verdiyi dəstəyə görə mən cənab prezidentə və Albaniya hökumətinə artıq öz minnətdarlığımı bildirdim. O vaxt Frankofoniya təşkilatının üzv dövlətlərindən biri yekun sənədə bir bəndi əlavə etmək və qəbul etdirməyə cəhd göstərdi. Bu anti-Azərbaycan mahiyyəti olan bəndi idi. Məhz Albaniya həmin bəndin qarşısını alan ölkə oldu. Prezident İlham Əliyevlə Ermənistanın başnaziri Nikol Paşinyan arasında Brüsseldə planlaşdırılan görüş öncəsi İravanın təxribatlara əl atacağı istisna deyil. Bunu İctimai Televiziyaya müsahibəsində Rusiyalı ekspert Dmitri Salonikov bildirib. O, həmçinin rəsmi İravanın burada hansı məqsədlər güddüyünü də açıqlayıb. Görüş öncəsi Ermənistan tərəfindən standart təxribatçı addımlara əl atılacaq. Sözdə onlar sülh müqaviləsinə hazır olduğunu bildirəcək. Əməldə isə Qərb və NATO qüvvələrini aktiv şəkildə bölgəyə cəlb etmək üçün təxribatlara əl atacaq. Onlar danışıqlar masasında məzlum rolunda görsənmək istəyir ki, baxın, bizim üçün əlavə güzəştlər lazımdır. Və yaxud da onlar bu təxribatdan Avropa İttifaqındakı tərəfdarları, xüsusilə də Fransanın mövqeyini gücləndirmək üçün istifadə edəcək. Yəni Fransanın danışıqlar prosesində daha aktiv şəkildə yer alması üçün. Ukrayna NATO'nun üzvü olmağa layiqdir. Bunu Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan İstanbulda Ukrayna Prezidenti Vladimir Zelenski ilə danışıqlar zamanı bildirib. Taxıl sazişi müddətinin uzadılması məsələsi də görüşün əsas diqqət çəkən məqamlarından biri olub. Ukrayna Prezidenti Vladimir Zelenski Türkiyəyə səfər edib. Prezident Rəcəb Tayyip Erdoğanla görüşdə NATO'nun Vilnius'da keçiriləcək sammitindən əvvəl tərəflərin mövqelərinin əlaqələndirilməsi, Ukrayna üçün təhlükəsizlik təminatları, taxıl müqaviləsi və müəssisələr arasında müdafiə sahəsində əməkdaşlıq müzakirə olunub. Türkiyə prezidenti ilə Ukrayna prezidenti arasında 3 saata yaxın süren danışıqlar sona çatdı və son olaraq həm yerli, həm xarici media nümayəndələrinə qarşısında mətbuat açıqlaması həyata keçirildi. Hazırda başdan mətbuat açıqlamasında çıxış edən Türkiyə prezidenti Ukraynanın ərazi bütövlüyünü sonuna qədər dəstəklədiyini qeyd etdi. Mətbuat konfransında bildirib ki, bir il ərzində taxıl sazişi nəticəsində 33 milyon tona yaxın Ukrayna taxılı ehtiyacı olan ölkələrə göndərilib. O, sazişin uzadılmasına ümid etdiyini bildirib. Erdoğan əlavə edib ki, Türkiyə Ukrayna xalqı ilə həmrəydi və müharibənin ən qısa zamanda bitəcəyini arzu edir. Erdoğan Ukraynanın NATO üzvlüyünə layiq olduğunu söyləyib. Taraflar arasındakı anlayış farklılıklarına rağmen barış arayışlarına bir an evvel geri dönülmesi en samimi arzumuzdur. Ukrayna'nın yeniden ayağa kaldırılmasında her türlü desteği vereceğiz. Ukrayna'da lider konumda olan müteahhitlik şirketlerimiz, ülkenin yeniden imarında da Ukraynalı dostlarına yardımcı olacaktır. Ukrayna ile dayanışma içinde olurken, savaşın müzakereler temelinde sona erdirilmesi için gayretlerimizi sürdüreceğiz.
O əlavə edib ki, bu yaxınlarda Rusiya prezidentinin də Türkiyə səfəri gözlənilir və Putinlə əsirlərin mübadiləsi və taxıl sazişinin uzadılması məsələsi də müzakirə ediləcək. Volodymyr Zelenski isə Türkiyənin Ukraynanın təklif etdiyi sülh layihəsində liderlik etməyə hazır olduğunu bildirib. O həmçinin Türkiyə tərəfinə Ukrayna taxılının dəhliz vasitəsilə ehtiyacı olan ölkələrə göndərilməsində dəstəyinə görə təşəkkür edib. Lakin Rusiya gəmilərin hərəkətinə mane olur. Onlar özlərini Qara dənizin yeganə sahibi hesab edir. Bizim Türkiyə ilə əməkdaşlığımız bir çox sahələrdə həyata keçirilir. Vacib olan birlikdə aclıq və xaosun qarşısını almaqdır. Qeyd edək ki, Rusiya-Ukrayna müharibəsinin 500-cü gününə təsadüf edən görüşdə həmçinin iki ölkə arasında müxtəlif sahələrdə əməkdaşlıq da müzakirə olunub. Hərbi və sənaye sahəsində anlaşma memorandumu imzalanıb. Rusiya ordusu bu gecədə Ukrayna ərazisinə dron kamikadzələri ilə hücum edib. Kryvyi Rog şəhərinə hücum zamanı bir nəfər yaralanıb. Dnepropetrovski vilayətinin hərbi administrasiyasının rəhbəri bildirib ki, hücum nəticəsində ümumilikdə 360 kvadrat metr ərazini əhatə edən iki yanğın hadisəsi baş verib. Bundan başqa bir neçə ambar dağıdılıb, 7 avtomobilə ziyan dəyib. Ukrayna silahlı qüvvələri Baxmut istiqamətində irəliləyir. Bunu Ukrayna Müdafiə Nazirinin müavini Anna Malyar deyib. Onun sözlərinə görə Ukrayna qoşunları Rusiya hərbçilərinin hərəkətlərini çətinləşdirib və çıxışını qeyri-mümkün edib. Bu arada Ukrayna prezidenti Volodymyr Zelenski Rusiya-Ukrayna müharibəsinin 500-cü günü Zmeyni adasına gedib. Bəjəyə zdroviyə, şanovni ukrayinci, ukrayinki, сегодня мы на Змеиному, на нашому Змеиному, який ніколи не підкорити окупанту, як і всю Україну, бо ми – країна сміливих. Сьогодні ми вшанували тут наших українських героїв, усіх воїнів, які билися за цей острів, які звільнили його. Polşa silahlı qüvvələri minlərlə hərbçinin və 200-ə yaxın hərbi texnikanın Belarusla sərhəddə yönləndirildiyini açıqlayıb. Bu haqda silahlı qüvvələrə məxsus rəsmi sosial şəbəkə hesablarının birində məlumat verilib. Biz Polşanın şərqində mövcudluğumuzu artırmalıyıq. Artıq mindən çox hərbçimiz oradadır deyə paylaşılan məlumatda bildirilib. Rəsmi Budapeşt, İsveçin NATO-ya üzvlüyünü yalnız Türkiyə və digər dövlətlərlə bu məsələdə sıx təmasların olacağı halda dəstəkləyə bilər. Bunu Macaristanın baş naziri Viktor Orban bildirib. Ölkə hökuməti artıq İsveçin üzvlüyü ilə bağlı məsələyə müsbət yanaşdığını bəyan edib, lakin bu üzvlüklə bağlı digər problemli mövzuların həlli yalnız birgə əməkdaşlıqdan keçir deyə nazir sözlərini əlavə edib. Niderland Krallığının baş naziri Mark Rutte istifa verib. Hökumət başçının sözlərinə görə istifasının əsas səbəbi başçılıq etdiyi 4 partiyalı koalisiyanın miqrasiya siyasəti ilə bağlı ortaq məxrəcə gələ bilməməsidir. Baş nazir 2006-cı ildən bəri başçılıq etdiyi Azadlıq və Demokratiya uğrunda Xalq Partiyasına rəhbərliyini davam etdirəcəyi ilə bağlı yekun qərarı hələlik qəbul etmədiyini vurğulayıb. Xatırladaq ki, son bir neçə həftədə Niderland hökuməti ölkəyə gələn miqrantların sayını azaltmaq, həmçinin artıq ölkədə yaşayan miqrantların qohumlarının bura gəlişinin qarşısını almaq yollarını müzakirə edir. Baş nazir Mark Rutte Niderland hökumətinə 2010-cu ildən rəhbərlik edir. İTV xəbərə baxırsınız. Bu il başqa ölkələrdən məhz istirahat üçün Azərbaycanı seçənlərin sayı artıb. Bəs daha çox hansı ölkələrdən Azərbaycana gəlirlər və əsasən paytaxtın müxtəlif ərazilərində istirahat edərkən gördüyümüz turistlərin bölgələrə də marağı varmı? Bu suallara növbəti sujetdən cavab axtaracaq. Rusiyadan Azərbaycana gələn turistlərin sayı 89% artıb. Ötən ilin ilk 6 ayında ölkəyə 159.756 rusiyalı turist gəlmişdirsə, bu il onların sayı 302.726 nəfər olub. Ölkəmizə gələn turistlərin sayına görə Rusiya birinci yerdədir. Azərbaycan isti ölkə olduğu üçün bura istirahətə gəlmişik. Sizin ölkənin təbiəti, dənizi, dağları bizi cəlb edir. Xüsusilə qədim və yeni tikililər, arxitektura çox xoşumuza gəlir. Həmçinin burada elə mağazalar var ki, onlardan Rusiyada yoxdur. Mütəxəssislər rusiyalı turistlərin sayındakı artımı geosiyasi amillərlə əlaqələndirirlər. Azərbaycana turizm səfərləri pandemiyadan əvvəlki artım tempini bərpa etməkdədir. Ümumilikdə bu ilin 6 ayında ölkəmizə 919.230 nəfər turist gəlib ki, burada da 44%-lik artım var. Ən çox xarici ziyarətçi Rusiya, Türkiyə, İran, Gürcüstan kimi qonşu ölkələrdən, o cümlədən Birləşmiş Ərəb Əmirliyi, Səudiyyə Ərəbistan kimi yaxın şərq ölkələrindən, Hindistan, Pakistan kimi Asiya ölkələrindən, Qazaxıstan, Özbəkistan kimi Mərkəz Asiya ölkələrindən gəlib.
İlk dəfə də Azərbaycandayım. Buranın çox mehriban insanları var. Tarixi abidələrlə zəngindir. Azərbaycanı çox sevdim. Xarici turistlər istirahət üçün təkcə paytaxt Bakını deyil, rayonları da seçirlər. Burada isə Qəbələ, Qubaqax və Zaqatala rayonları üstünlük təşkil edir. Mən Hindistandanam və bu qrupun üzvü ilə birgə səfər etmişəm. Azərbaycan ən populyar turizm istiqamətlərindən biridir. Xüsusilə Dubayda ölkənizin gözəl təbiəti, mükəmməl arxitekturası haqqında çox eşitmişik. Xarici turistlərin üst tutduğu otel və qonaq evlərində gecələmə qiymətlərinə gəlincə, regionlarla müqayisədə paytaxtda qiymətlər daha yüksəkdir. Məsələn, turistlər üçün əlçatan olan, əlverişli olan təqribən 3 otaqlı mənzilin şəhər mərkəzində mənzili bir gecəli kirayə qiymətləri minimum 150-160 manatdan başlayır. Otellərdə deməli 4 və 5 ulduzlu otellərdə paytaxtda qiymətlər minimum deməli 2 nəfər üçün yəni bir otaq təbii ki. Deməli bu otaqların qiymətləri başlayır 100 manatdan. 5 ulduzlu otellərdə bu qiymətlər bir qədər də bahadır. 150-160 manatdan başlayır. Mütəxəssislər otel və istirahət mərkəzlərindəki qiymətlərin ötən illə müqayisədə 2 dəfəyə yaxın artdığını da bildirirlər. Nərmin Malikqızı, Qadir Əliyev, ITV xəbər. Çılpaqlı qəsəbəsi Şirvan şəhərinin ən böyük yaşayış məntəqələrindən biridir. 5000-ə yaxın əhalisi var. Qəsəbə sakinləri uzun illərdir ki, yaxınlıqlarında olan Şirvan şəhərinə gedib gəlməkdə çətinlik çəkirlər. Buna səbəb isə şəhərlə qəsəbəni ayıran dəmir yolu xəttinin altında yeraltı piyada keçidinin olmamasıdır. Bura Çılpaqlı qəsəbəsinin Ələt Osmanlı Horadiz və Ələt Horadiz Ağbənd dəmir yolu xəttidir. Qəsəbə sakinləri hər gün bu xətlərin üzəri ilə işə tələsir, dükan bazara yol alırlar. Digər tərəfdən də yolda qatarlar aramla hərəkət edir. Şəhərin mərkəzinə girib gəlməkdən ötürü qəsəbə sakinləri reyslərin üzərindən keçməklə daha çox bu ərazidən istifadə edirlər. Belə ki, sakinlər bu təhlükəli zonadan keçməklə necə deyirlər? Öz həyatlarını risk atmış olurlar. Sakinlər deyir ki, yaxınlıqdakı məktəb, uşaq bağçası, ticarət obyektlərinə bu xəttin üzəri ilə addımlayıb getməyə məcburuq. Düzdür, ərazidə alternativ yol və 2 körpü var. Amma həmin körpüdən istifadə etmək üçün azı 4-5 kilometr piyada yol qət etmək lazımdır. Mövcud yolda isə nə yeraltı, nə də yerüstü piyada keçidi var. Hətta piyada keçidinin olmaması ucubatından illər əvvəl bədbəxt hadisələr də baş verib və bu gündə kimsə ondan sığortalanmayıb. Mənim nəvəm saat 5-də bu yolu keçir. Uşaq neçə dəfə yıxılıb, yağışda, elə belə də qayıdıb gəlib üstü başı tel palçığın içində. Mən yaşlı insanam. Necə keçim bax bu dəmir yolundan? İndi İpək yol açılacaq Avropa, Asiya, Latin Amerikasına qədər bu yol istifadə olunacaq. Yəni qatarın biri gedəcək, biri gələcək. Bu gediş-gəliş vaxtı, gediş-gəliş vaxtı. Bu insanlar necə keçəcək bu poyezdin altından? Bizim keçidimiz bu 3 dəmir yol, 4 dəmir yolunun hissəsindən ibarətdir. Biz keçəndə buradan çətinlik çəkirik. Uşaqlarımız məktəbə gedir, böyüklərimiz gedir, yaşlılar var, pensiyaya gedən var. Aptekə, bazar, dükan hamısını biz buradan istifadə edirik. Bizim qonşulardan neçə nəfər yıxılıb, qıçı zədə alıb, yıxılıb, yaşlı adamlardır. Biz də istəyərdik ki, müraciət edirik ki, bizə buradan keçid yolu olsun. Məsələyə aydınlıq gətirmək üçün Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyəti ilə əlaqə saxladıq. Cəmiyyətdən sorğumuza şifahi olaraq bildirildi ki, Ələt-Horadiz-Ağbənd dəmir yolu xəttinin Kür çay üzərindən keçən hissəsində mövcud dəmir yolu körpüsü yenidən qurulub və paralel olaraq ikinci dəmir yolu körpüsü salınıb. Eyni zamanda körpünün altından keçən Şirvan şəhəri ilə Çılpaqlı qəsəbəsini birləşdirən avtomobil yolu müasir tələblərə uyğun təmir edilib. Yolun hər iki tərəfində piyada səkiləri salınıb. Kənd sakinləri yaxınlıqdakı avtomobil yolunun səkilərindən istifadə etməklə məktəb, həmçinin Şirvan şəhəri istiqamətində təhlükəsiz şəraitdə hərəkət edə bilərlər. Hazırda ərazi üzrə qatarların intensiv hərəkəti mövcud deyil. Gələcəkdə qatarların hərəkət intensivliyi və yaşayış sıxlığı nəzərə alınmaqla potensial tələbatın səviyyəsinə uyğun təkliflər dəyərləndirilə bilər. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, ITV Xəbər, Şirvan. Şəmkirdə kişi həyat yoldaşına odlu silahla atəş açıb. Hadisə rayonun Çınarlı qəsəbəsində baş verib. Axşam saat 21:30 radələrində qəsəbə sakini 33 yaşlı Əfsun Əhmədova yaşayış evində arvadı 24 yaşlı Zəhra Əhmədbayeva
ov tüfəngi ilə ateş açaraq onu ağır yaralayıb. Yaralı dərhal Şəmkir rayon xəstəxanasına yerləşdirilib. Xəstəyə ilkin tibbi yardım göstərildi. Sarğı olundu, ağrı kəsti vuruldu. Xəstənin vəziyyəti nəzərə alınaraq və qati müayinə ehtiyac olduğuna görə xəstə təcili yardımla təcili Gəncə şəhər xəstəxanasına göndərildi. Ağdaş rayon polis şöbəsində əməkdaşları narkotik tərkibli bitkilərin kultivasiyası, onların qanunsuz dövriyyəsi ilə məşğul olan və oğurluq cinayəti törədən şəxslərə qarşı silsilə əməliyyatlar keçirib. Ümumilikdə 25 nəfər şübhəli şəxs qismində saxlanılıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, Xaşxaş 2023 şərti adı ilə keçirilən əməliyyat nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olan 16 nəfər tutulub. Şöbənin cinayət axtarış bölməsinin və narkotiklərlə mübarizə qrupunun keçirdiyi əməliyyatlar nəticəsində isə Ağdaş rayonu ərazisində narkotik vasitələrin satışı, eləcə də qanunsuz dövriyyəsini təşkil edən daha 8 nəfər saxlanılıb. Keçirilən digər əməliyyat istintaq tədbirləri zamanı isə şəhər ərazisində yerləşən fərdi yaşayış evlərinin birində xalçalar və digər məişət əşyaları oğurlayan rayon sakini tutulub. Həmin şəxsin zərər çəkmişin yaxın qohumu, əvvəllər də bir neçə dəfə məhkum olunmuş Vüsal Gözəlov olduğu müəyyən edilib. Faktlarla bağlı Ağdaş rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Bugün 3-cü ixtisas qrupu üzrə ali təhsil müəssisələrinə qəbul imtahanı keçirilir. Dövlət imtahan mərkəzindən bildirilib ki, imtahanlar Bakı, Naxçıvan, Gəncə, Şəmkir, Axstafa, Sumqayıt, Mingəçevir, Şəki, Bərdə, Göyçay, Kürdəmir, Şirvan, Sabirabad, Cəlilabad, Lənkəran və Xaçmazda təşkil olunur. Bugünkü imtahanda ümumi olaraq 18.620 abituriyentin iştirakı nəzərdə tutulub. Saat 12 olan xəbərləri təqdim etdik. Növbəti TV xəbər saat 15-də olacaq. Sağ olun, salamat qalın.